Hələ doğulmamış balaca körpə düşünür dünyaya gəlməyim bəlkə. Mənə çətin olar axı orada. Gedib yaşayacam, bilməm harada. Anadan olmağa bir günü qalmış, qorxudan körpəni qəm qüssə almış. Bunun üçün üz tutur o yaradana, deyir ki, Allahım, yol göstər mənə. Mən sabah dünyaya göz açmalıyam, danışıb, yeriyib, həm qaçmalıyam. Nə yeriyə biləm, nə də danışa, məəttəl qalmışam. Axı bu işə. Mən hələ körpəyəm, tək nə edərəm? Kimə üz tutaram, hara gedərəm? Allah söylədi ki, ay gözəl körpəm, bir mələk yaratdım sənə çox erkən. O tutub əlindən səni aparar, gecə də, gündüz də qayğına qalar. O mələk qucaqda böyüdər səni, bilməzsən aclığı, kədəri, qəmi. Sənə dil açmağı öyrədər mələk, sən də çox sevəsən mələyi gərək. Əlindən tutaraq yeridər səni, biraz da böyüdüb yürüdər səni. Böyüyüb yaxşı bir insan olarsan, mələk qocalanda qeydə qalarsan. Artıq sən baxarsan qoca mələyə, onda mələk çatar arzu diləyə. Artıq vaxt çatmışdı, gəldi mələklər, körpənin üzünə güldü mələklər. Onlar götürəcək onu dünyaya, kimsə sevinəcək bu gözəl paya. Körpə sağollaşıb getmək istədi, geriyə qayıdıb Tanrıya dedi. Axı heç demədim mələyin adın, ilahi söylədi, gözəl bir qadın. Adını neynirsən, amma körpə sən, o gözəl mələyə ana deyərsən. O gözəl mələyə ana deyərsən.